Burada milli yaddaşa xəyanət eləyənlər də var. Bu yaxınlarda universitetin adından Məhəmməd Əmin Rasulzadənin adını silsildilər. Üzeyir Bey'in adını götürdülər konservatoriyadan. İki ən böyük dahi şəxsiyyətin adını götürdülər. Bu əsrin dahi şəxsiyyətin adını götürdülər. Bu milli yaddaşa xəyanətdir. Və dedilər ki, bu hakimiyyət nümayəndələri ki, dünyanın heç yerində universitetlərə insanların adını vermirlər. Bu dünya praktikasında yoxdur. Mən onların yadına salmaq istəyirəm ki, Fransanın Sorbon Universiteti Sorbonun adınadır. Harvard Universiteti Harvardın adınadır. Moskvadakı konservatoriya Çaykovskinin adınadır. MGU Lomonosovun adınadır. Bilməyən şeydən danışmasınlar və milli yaddaşa xəyanət etməsinlər. Milli yaddaşı olmayan millətin milli ruhu ola bilməz, milli şuuru ola bilməz.